Salam dəyərli Elmir Əmlak kanalının izləyiciləri. Bugün sizləri Buzovnada, Buzovna Mərdəkan yolu mərkəzi yoldan 100 metrlik məsafədə 3.5 sotun içərisində inşa olunmuş 140 kvadratdan ibarət olan bir evin təqdimatını edəcəm. Evimiz bugünkü gündə 280 min manat start olaraq, başlanğıc olaraq müştərilərimizə ev sahibi tərəfindən təklif olunur. Avtomatik olaraq darvaza, piyada keçid qapısı, gecə işıqlandırması, çox gözəl, böyük bir aşma hovuzu var. Yaşıllıq donası kiçikdir, çünki 3.5 sotda ev sahibi bunları yerləşdirib. Həyətə 2 maşın yerləşir, enli böyük bir küçəsi də var. Asfaltdır, zaten mərkəzi yolun düz kənarındadır, 100 metrlik məsafəsindədir. Üstü bağlı burada veranda inşa olunub. Bura bütöv olaraq qonaq otağıdır, mətbəxlə bir yerdədir. Belə bir L şəkilində hovuzu var, aşma hovuzudur, filtrlidir. Hovuzumuzun motorxanası burada yerləşir, hal-hazırda dərman töküblər işləyir, inşallah axşama qədər tərtəmiz olunacaq. Su ambarı isə buradadır. Bir daha söyləyirəm, qiymət 280 min manatdır, endirim olunacaq. Yola yaxın, şəhərə yaxın, Buzovnaya, Mərdəkan və Şuvalan çimərliyinə çox yaxın bir ərazidə yerləşir. Dussoray restoranına yaxın. Bütün restoranlara yaxın bir ərazidə. İndi isə keçirik evimizin daxilinə. Evimiz yerdən 5 daşdan hündür kürsülə inşa olunub. Ev bütöv olaraq isti döşəmə ilə təmir olunub. İsti döşəmədir ev. Keçən kimi üzbəüz birinci yataq otağı. Vitraj pəncərədir, yerdəndir pəncərələr hamısı. Pərdələri, tülləri, çılçıraqlar, gizlin işıqları hamısı vurulub. Bütün antena xəttləri, sonra kondisionerlərin xəttləri hamısı çəkilib. Ümumi sanitar qovşağıdır, burada yerləşir. Bütün aksesuarlar inşallah tezliklə yerinə qoyulacaq. İkinci yataq otağıdır. Yataq otağının daxili və sanitar qovşağı var. Bu evin bir şey, onu sizlərə deyim ki, bu evdə iki yataq otağı var, iki sanitar qovşağı var evdə. Qonaq otağı genişdir, mətbəxtlə birlikdədir. Amma gələcəyinə kim istəsə, qonaq otağın mətbəxtdən ayırmaq mümkün ola bilər. Niyə görə? Çünki baxın, iki yataq otağı, ümumi sanitar qovşağı buradan bu tərəfə ayrılır. Baxın, qonaq otağıdır, keçirir qonaq otağına. İsti döşəmədir. Bura isə mətbəxtdir. Yəni, qonaq otağı ilə mətbəxi bir yerdə, studiya mətbəx ediblər. Amma gələcəyinə kim istəsə, bu ara kəsməyənə, buranın arasını kəsib, qonaq otağı ilə mətbəx otağını ayıra bilər. Niyə görə? Çünki, baxmayın, elə insanlar var ki, istəmir mətbəx studiya, yemək pişirəndə qonaq otağına iyi gəlsin və yaxud da və ilaxır. Bugünkü gündə bu evin qiyməti 280 min manatdır, sənədlər kupçadır. Çox sağ olun, minnətdaram bizləri üçün. Bizləməyə davam edin, abunə olmağı, paylaşmağı və bəyənməyi unutmayın.